Salam dostlar, ben senin YouTube videomamıza hoş geldiniz. Bugün sizlerle birlikte başlıktan da gördüğünüz gibi nasıl sual cevap videosu. Dostlar, indi deyəcəksəm sual cevap videosu atsam. Həddindən artıq çox xəstəyəm. Get-gedə yəni halım biraz pisləşir. Get-gedə xəstə olaraq. Neyse dostlar, mən də sizə video çatdırmaq istədim. Onda heç uzatmadan videomuza keçək. Videomuza keçməzdən əvvəl kanalıma abunə olmayı unutmayın, bildikləri də açacağız. Mənə çox böyük dəstək vermiş olarsınız. Ən sevdiyiniz sualı yorumlara yazın. Heç uzatmadan videomuza keçək. Deməli, birinci sual mənə bu qız çox yazır. Zəhra, dəstək verdiyi sual deyirəm. Asmır videosu gələcək. Dostlar, asmır videosu çəkməyi düşünmürəm. Çünki əvvəllər çəkirdim, xoşlamıram yəni ağzımı marçıldatmaq. Yəni başqaları çəkir, mənim üçün mədəniyyətsizlikdir ağzımı marçıldatmaq. Ona görə çəkməyi düşünmürəm, amma əgər çox istənsə çəkərəm də. Burada bir dənə telefon unudub gəlir. Açdım. Neyse, ikinci sualımıza keçək. Asmır videosunu çəkməyi düşünmürəm. Üzrü say, amma çox istənsə bir dəfə çəkərəm. Dünyaya gəlsən ailənin dəyişməsini istəyərsən, təbii ki, xeyr. Yəni kim istəyər ki, ailəsinin dəyişməsini? Yəni elə uşaqlar var, ailəsi, anası, atası, Allah qorusun, pis davranır. Ona görə məncə onlar dəyişər. Amma mən dəyişməyimi heç vaxt istəmərəm. Neyse. İncini çox sevirsən, ona məktəbdən nəsə desələr nə edərsən, nəsə desələr, yəni bir qardaş olaraq vuraram kim nə deyirsə. Birincisi, incini sevirəm, qardaş olaraq vuraram nəsə desələr. Yarpaq dolması yoxsa kətə, yarpaq dolmasını daha çox sevirəm, kətəni bilmirəm nədir. Məktəb yoxsa qaranlıq ev, təbii ki də məktəb. Əslində mən məktəbi sevmirəm, amma qaranlıq ev niyə olsun ki? Qaranlıq ev yəni adi ışıqsız qaranlıq deyirsənsə, hə, amma canavarsa, Allah qorusun, olursa yox. Neysə, hansı rəng sənə yaraşır? Hansı rəng mənə yaraşır? Məncə mənə mavi çox yaraşır. Çünki həm də mavini çox sevirəm. Məncə mavi yaraşır. Adın Hüseyin olmasaydı nə olmasını istərsən? Mən buna əslində çox fikirləşirəm. Adımın Anar olmasını istəyərdim. Məyər Hüseyin olmasa, amma Hüseyin təbii ki də birinci istəyirəm. Adım Hüseyin olmasa Anar istəyərdim. Kimsə pis söz desə vurarsan, bəli, təbii ki də vuraram bu aralar. Heç demir. Bacın və ya dostun yıxılsa hansına birinci kömək edərsən? Birinci bacıma kömək eləyərəm. Dostlarının adı nədir? Hamısını sayda. Dostlarımın adı belə deyək, Hüseyin, Sənan, sonra kim var? Nə bilim, Ceyhun, sonra əslində Ceyhun çox sayılmır, amma sonra kim var? Bu qədər. Yəni əslində çox dostum var, dostlar. Məsələn Murad, Kamran, nə bilim, Xəyal, İsmail, bunlar. Əslində neysə. YouTube'da dostlarının adı nədir? YouTube'da dostlarım deyəndə bir dənə YouTube'da dostum var. Əslində bir dənə yox deyə. Takipçilərimdir də dostlarım. Bir dənə Zaza, Zəhra var. Bir dənə Nuray var. Qalanı da Sonra Fatıma var. Deyəsən Anar var. Valih var. Bu qədər. Deyərsən. Neçə dənə qardaş və bacı olmasını istəyərsən? Qardaş və bacı, yəni bu qədər bəsdir mənə. Bir dənə qardaşım, 2 dənə də bacım var. Bu qədər bəsdir mənə, yəni. Başqa olsun istəmirəm. 4. Əslində ailə olaraq 2 uşağıq, amma xala oğlu, xalamcıyla birləşəndə 4-lük. Mən xalamı ailə olaraq sayıram. 35 və ya 25 manatın olsa bacına nəsə alarsan, yoxsa anana? Mən təbii ki anama alaram. Çünki bacımla aram çox gedir, gəlir, amma anamla heç getmir. Ona görə dayımı idim, nəysə. Anamı alaram, çünki anamla heç aram dəyişmir. Ən çox izlənən video məktəb alış-verişidir. İkincisi 50 yox. İkincisi bacı qardaş davalar, üçüncüsü 50 abunə kutlama, dördüncüsü də yenə bacı qardaşlar davası. Orada 2 dənə var. Çünki və ən çox izlənən video məktəb alış-verişi. Dostlar, əslində çox sual var.
Amma mən sualları bura qədər oxumaq istədim. Çünki xəstəyəm. Bir dəqiqə zəhmət olmasa bağışlayın. Neyse, bir videonun daha sonuna gəldik. Videomu bəyəndiysəniz kanalıma abunə olub like atmağı unutmayın. Bildirişləri də açsanız mənə çox böyük dəstək vermişsiniz. Hamınızı çox sevirəm. Sağ olun, salamat qalın. Ən qəşəng sualları yoruma yazın. Sağ olun.